Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Azərbaycan ordusunun Laçın rayonunda həlak olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları Samir Xudiyev və Tahir Əliyevə şəhid statusu verilib. Bu barədə reportun sorğularına cavab olaraq Axstafa və Sabunçu rayon icra hakimiyyətlərindən bildirilib. Qeyd edilib ki, qanunvericiliyə əsasən hər iki əsgərimiz şəhid statusu alıb. Avqustun 5-də Laçın rayonunda xidməti döyüş tapşırığını yerinə yetirərkən qaya parçası Azərbaycan ordusunun hərbi qulluqçuları əsgər Samir Xudiyev və əsgər Əliyev Tahirin üzərinə düşüb. Nəticədə əsgər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində vəfat edib. Əsgər Tahir Əliyev isə müxtəlif bədən xəsarətləri alıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Tahir Əliyev Axstafa rayonunun Şəhidlər Xiyabanında və Samir Xudiyev isə paytaxtın Ramana qəsəbəsinin Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.